su həm həyatdır, həm inkişafdır, həm təhlükəsizlikdir. Ona görə bu məsələlərə belə laqeyd yanaşmaq olmaz. Yəni açıq deməliyəm, bu başlı başına buraxılıb. Heç kim bu məsələlə məşğul olmuyub. Adəti qurumlar hərə öz işləri ilə məşğul idi. Koordinasiya aparılmamışdır. Azərsu meliorasiya qurumları sadəcə olaraq dövlət investisiya proqramı müzakirə olunarkən fəallaşırdılar ki, onlara nə qədər dövlət büdcəsindən pay düşəcək. Bəzi hallarda onların təklif elədikləri layihələr ümumiyyətcə diqqətə layiq deyildi. Sadəcə olaraq görürdüm ki, burada məqsəd dövlət vəsaiti götürüb ondan istifadə etməkdir. Amma ondan sonra bu layihələrin səmərəliyinə kimsə baxıb, kimsə bunu təhlil edib, yox. Ona görə bəzi böyük həcmdə investisiyaya qoyulmuş layihələr faktiki olaraq heç bir səmərə verməyib. Necə ola bilər ki, suyun mənbəyi düzgün təhlil edilmir, o qədər böyük xərc çəkilir, boru xəttləri çəkilir, vətəndaşlar buna sevinir, sonra da min dənə bəhanə gətirirlər ki, belə oldu, elə oldu, su çatmadı, yeni mənbə axtarmalıyıq, yenə pul verin, yenə vəsait verin, yeni mənbə axtaracaq. Buna son qoyulmalıdır. Ona görə mən bütün bu işləri indi mütəşəkkil qaydada tənzimləyəcəm və adəti qurumlara göstərişlər verilir. Ciddi nəzarət mexanizmi olmalıdır. İlk növbədə xərclərə ciddi nəzarət mexanizmi. Yoxsa sifariş gəlir Azərsudan, meliorasiya və su təsərrüfatı sərdar cəmiyyətindən. Bu qədər mənə pul lazımdır ki, bunu eləyim. Amma sonra baxırlar, görürlər ki, bunun texniki iqtisadi əsaslandırması yoxdur. Haradan bu rəqəmlər götürülüb? Havadan. İnvestisiya proqramına ciddi nəzarət yox idi. Nəyi sifariş edirdilər, onu da verirdilər. Və sonra necə xərclənirdi? Buna son qoyulmalıdır. Ona görə bugünkü müşavirədə mən indi giriş sözümdə deyirəm hansı işlər görülüb, amma bu işlərin görülməsi nəticəsində daha böyük səmərə əldə oluna bilərdi. Çünki mən deyirəm, burada əsas məqsədi bu qurumlar, onda görürlər ki, pul ver arteziyan qazım, pul ver su çəkim, pul ver nə bilim bunu eləyim. Yoxsa bunu veririk, amma sonra bir çox hallarda səmərəsiz olur. Və xərclərə deyə bilərəm ki, nəzarət çox aşağı səviyyədədir. İndi mənə deyirəm, hər gün ondan çox məktub gəlir. Mən Prezident Administrasiyasına, Nazirlər Kabinetinə tapşırıq verirəm. Onlar baxırlar, operativ şəkildə həll edirlər. Axı, bu onların demək olar ki, əsas işi deyil. İndi iqlim dəyişikliyi elə məsələdir ki, bütün dünya bunu müzakirə edir. Və bəzi hesablamalara görə, əgər operativ tədbirlər görülməsə, 2030-cu ildə bizdə, ölkəmizdə səhralaşma prosesi sürətlə gedəcək. Nədir siz istəyirsiniz? Səhra nəyə dönsün Azərbaycan? Ona görə son qoyulmalıdır. Və bütün qüsurları buraxan, bu məsələyə laqeyd yanaşan vəzifəli şəxslər cəzalandırılmalıdır.